BMD Təhlükəsizlik Şurası Birləşmiş Ştatların Qəzzada atəşkəs planını qəbul edib. Şuranın 15 üzvündən 14-ü bu sənədin lehinə səs verib. Yalnız Rusiya səs vermədə bir tərəf qalıb. Birləşmiş Ştatların təklif etdiyi qətnamə 7 bənddən ibarətdir. Bunlardan birincisi Həmas razılaşmanı qəbul etməli və həmçinin bütün tərəflər heç bir şərt və ya gecikmə olmadan onun müddəalarını tam şəkildə yerinə yetirməlidir. Bundan əlavə, sənəddə vurğulanıb ki, atəşkəs üzrə məsləhətləşmələr 6 həftədən çox uzanarsa, danışıqlar davam etdiyi müddətdə atəşkəs qüvvədə qalacaq. Qətnamədə həmçinin BMT-yə üzv olan bütün ölkələr sazişin həyata keçirilməsini dəstəkləməli, İsrail və Fələstin arasındakı münaqişəni iki dövlətin dinc yanaşı yaşaması əsasında həllinə sadiqliyi bir daha təsdiqləməlidirlər.